anında itir hamısı, külə dönür gözünün qabağında və sən heç eləyə bilmirsən. Baxırsan sadəcə qayadan müşahidə edirsən. Yola çıxıram, görürəm ki, tüstü var, amma yenə özümü aldatmaq istəyirəm ki, ya o bizim tüstü deyil də, inanmıram o boylu tüstü bizdən olardı. O dərəcədə həyəcanlı demədi, ya da fikirləşirəm, bəlkə zarafat elədi mənə. Görürəm, yoxdur, heç birinin mənə zarafatı yoxdur da, hamamını iş yerində idi. Özümü yenə də uşaq kimi aldatıram da, çalışıram ki, ola bilməz belə elə. Və o 5 dəqiqəlik məsafə mənə üçün ki, qutarmırdı da, gedib çata bilmirdim ora. Və o 5 dəqiqəlikdə mən da nələr fikirləşdim, nə qədər şey fikirləşdim. Və yanımdan mən gedə-gedə maşınlar keçirdi, yanğın söndürən maşınlar, siqnallarla 2 dənə, 3 dənə keçdi, gördüm ki, vəziyyət çox ciddidir. Və görürəm ki, artıq həmin yerə tüstü çıxır, çata bildirəm və heç yavaş ayaqlarım donmaya başladı. İstəmədim, lap yaxına gedim, baxım. Yolun bu biz tərəfindən, üz-böz tərəfdə dayanmışam və müşahidə edirəm necə ürəklər, bizim loqomuz ürəklərdir də, lafsiz yazır, ürəklərin içində tüstü çıxır. Onu görürəm, baxıram və o baxdıqca da görürəm 4 il, 5 il hardan başlayıb, hara gəlmişik, pandemiya, müharibələr, altı bazarsız bağlanmaq vaxtları, sıfırdan qalxmalar və anında itir hamısı, külə dönür gözünün qabağında və sən heç eləyə bilmirsən. Baxırsan sadəcə qayadan müşahidə edirsən. Sonra yanğın söndürdülər qısa bir müddətdə, harası 15-20 dəqiqə ərzində söndürdülər. Birinci mərtəbə, ikinci mərtəbə, mətbəx, bar, ümumiyyətlə hər bir şey. Bir bax sıfırdan obyekt götürərsiniz, onu remont eləmək daha rahatdır. Nəinki suyun içində, tüstünün içində, yanğın içində, onu sıfırdan da aşağıdadır, mənfidədir artıq. Çünki kafeyə qapını açdım, girdim kafeyə, gördüm dizək kimi sudur. O suyu oradan çıxartmaq, zizibili çıxartmaq, masaları çıxartmaq, mətbəxi, gül çiçəyi, nə qədər şey çıxartmaq özü bir əziyyətdir. Vaxt itkisidir. Həsən belə baxdım sağa sola, bir gün buraxdım, bir gün getdim özüm, oturdum, sakit yerdə çay içdim və oturdum, yəni, belə deyim, çox məyus olmalı bir iş deyil də. Deyim, bu oldu, həyatda kişinin başına iş gələr, hər bir şey ola bilər. Əsas ölüm olmayıb, ölməmisənsə, hər bir şey düzəltmək ola bilər həyatda.